Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Bu oyun kan, şiddət, küfür, politik olaylar gibi bəzi oyuncuların xoşuna gəlməyəcək içəriyə sahibdir, hamısı da digitaldır. Yəni, xoşunuza gəlmirsə, baxma, oynama, bu qədər. 2020'de Azerbaycan ve Ermenistan arasında bir savaş başladı. Türk SİHA'ları karşısında Ermenistan'ın Azerbaycan'la olan bu savaşta kazanma ihtimali yoktu. Bir ay sonra savaş Azerbaycan'ın galibiyetiyle sonuçlandı. Buraya kadar məncə her şey aydın idi. Trigin Taseptem kanalındasınız. Ve bugün... Türk studiyası Crescent Games'in indie proyekti olan, indie layihası olan, indie o demek ki öz maliyyelerini kiçik bir studiya eləyən də bir şeyi, oyunuz adı. Olan Maroon Beret 2030 oyununu oynuyoruz. Oyunun hekayəsinə görə Türkiyə ilə Ermənistan arasında müharibə gedir. Oyunun əvvəlində də gördüyünüz kimi bizim bayrağımız və Qarabağda döyüş səhnəsi. Başlayaq görək. Oyunu çox doğrayıb tökməyəcəm. Niyə burada bu işləmir, niyə burada səhv işləyir, bu, niyə bu düzgün deyil, burada məsəl üçün tank niyə uçur havada, təkərləri falan. Bu tip rəylər deyəcəm, amma ayda kim aldadıram? Təbii ki deyəcəm, istəsən də istəməsəm də. Nəysə, nəzərə almaq lazımdır ki, bu oyunu mən bildiyim qədər kiçik bir studiya qurur. Çünki studiyanın nə səhifəsini tapdım, nə saytını. O deməkdir ki, full baş məşğul olublar oyunun yaradılması ilə. Oyunda nə dərəcə Azərbaycanla bağlı hadisələr var bilmirəm. Sadəcə oyunun əvvəlində gördüz Qarabağ müharibəsindən bir hekayə danışıldı bizə. Bir növ introduction, giriş. Və görək bu oyun ümumiyyətlə nə hiss etdirir özündə, ümumiyyətlə oyunda nə baş verir. Qrafiklər falan belə çox dəhşət bir şey deyil. Yəni gözləməyin, möhtəşəm bir şey gözləməyin, dəhşət. Əsas məncə bu oyunun buradakı hekayəsidir və çatdırmaq istədiyi süjetdir yəni. Da uçur o. Uçmur, prosto buludlarla bir yerdə buludlarla bir yerdə axır. Şey da o puadır, pua. Pilotsuz uçuş arabası aləti. Neydi? Puanın açılışı nədir? Bəlkə də düz dedim, bəlkə də səhv bilirəm. Neyse. Puada orada pu pilotsuz uçuş deməkdir. Anı bilmirəm. Və o kimdir deyən? Düşman siperlerine doğru irerli. Aa, vav, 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 amıqlar. Deyən, ermeni bölgəsini əli geçir. Deyən, bunlar bizə güllə atır. Yox, bunlar bizə güllə atmır. Deməli, bu bizimkilərdir. O balaca dığana qaz poxunu oxşar şeylərdir, ermənilərdir onda. Həbsi o. Ot, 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 ot. Hə, oradadırlar. O, poxdan seçilmir, deyə rəhləri. Öldü hamısı. Hə, ta burada hamısı pox torbası kimi yığılıb. Neyse burada bunların meyitlerinin üstüne diş diş eləmək mexanikası yoxdur elə. Ermeni bölgəsini ələ geçir. Yaxşı gedək ələ keçirək ermənilərin bölgəsi. Ermənilər ne olub ki onların da bölgəsi olsun. Ha nə deyir? Siha kullanmaq için. Nağarım siha kullanmaq için. Eyni bas. Desən öl. Ayda puanı idarə edə bilirik. Ay da ne zor de bu. Düzü çok böyle bir şey değil ama yine de. Aa hara. Diyan ah ben. Aa va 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 çalxalanma. Çalxalanma. Diyan bu nətər işləyir. Mən kırmızı nöqtəyə vururam. Oradakı tanklar partlayır. O nətər olur. Ha əsas odur ki inanasan ki mən tankları vururam. Va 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 bu niye böyle rəqs eləyir. Kamera açsın dəyişdirmək için. Bu beləymiş. Beləymiş. Oyunu təzədən oynamalı oldum bunu kəşf eləmək üçün. Burada var imiş belə. Ay içinə bəhməz. Deməli yaxşı, okey. C ilə kamera baxışını dəyişmək olurmuş. Aa, bu je başqa məsələdir yəni. Bu je başqa məsələdir. Bu je konkret əyləncədir. Burası necə işlədiyini hələ ki tutmadım. Diyan, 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 diyan. 3 tane, 5 tane tank vurmalıyam cəmi. Hələ neçəsini vurmuşam. A!
Aa! Nicat zor attın deyir. Türkçə başa düşürsün dostlar. Deyəm, mən indi başa düşdüm. Sən demə bu işarə hara gedirmişsə bax. Raket də onun arxası ilə gedirmiş bax. Uy, görsəz raket gedir onun arxası ilə. Çox məzələnməyək, buna vuraq. Aha, yəni PUA işlətməmişəm deyə bilmirəm necə işləyir. Amma bilirdim ki, nəsə işarəni təqib eləyən, yəni istiliyi təqib eləyən nəsə belə ya da ki manual olaraq idarə olunan raketlər var, onu bilirdim nağdı. Bu tab oradaymış tanklar. Ha, bu tane da biz yota yuxarıda. Bayaq məzələdiyim PUA ilə oynayırmışıq biz də. Köylüləri koru. Köylüləri koruyalım. Aa, bu oyunu oynarkən ben Türkçəmi geliştirdim. Yox, tənkələ. Ev görürəm. Bu boyda sahədə bir cədən ev var. Qəribədir. Oh, həyat. Gözdə görürəm. Həyatdə şişə stol var. Deyə, aha, maşın da var. Bu nədir? Azərbaycan bayrağı, qəşəng. Aa, erməni bölgəsinə girmişik, icazəsiz. Erməni bölgə, nə vaxtdan erməni bölgəsi olub? Nicat, beni duya biliyor musun? Nicat, haradasan? Karabağ Savaşı'ndan sonra Ermenistan halkından bazı kişiler sinirlenmişti ve savaştan dolayı intikam istediler. Başkanlarının bu kadar kolay bir şekilde ateşkes imzalamasını protesto ettiler. Bu ne de la? Savaş GTA'daki f***ler kimi. 2023'te Ermeni başkanlarını seçtiler. Ermeni başkandı bu. Asadur sızmayan. Bu ne ad da la Asadur. Aha. Yaxşı. Bura haradı? Belə bir real ərazi yoxdur məncə bizdə. Hakan, oğlum, baban Nicat aramızdan ayrıldı. Aramızdan ayrıldı. Ana vatanımız Türkiye'ye taşınıyoruz. Ana vatan. Babana veda etme vakti geldi. Ne? Ayda Nicat öldü. Ben de Nicat'ın oğluyum indi oynadığım oyuncu. Ekonomimiz son zamanlarda aldığımız yatırımlar sayesinde hızlı bir şekilde büyüyor. Vay, pay at onunla. Yönetime geldiğinden beri Ermenistan'da tam tamına 48 tane fabrika inşa ettik. Pasyakın hareketlerine bakın. Etrafınıza bakın. Yerevan benden 10 yıl önce böyle mi gözüküyordu? Güçlü ordumuzla bunca yıldan sonra Türkiye'yi bitirme vakti geldi. Ne? Halkım, size Diana. Sizce Karabağ Savaşı'nda sadece Diyan bu Azerbaycan'ı koyup Türkiye'nin kırışmak istiyor. İstedikleri kadar kabullenmeseler de Türkiye de o savaştaydı. Ermenistan artık bu kadar sakin ülke olmaktan bu oyunu ciddiye alabilmeyeceğim. Çünkü ben bıktım. Bıktım. Sizlere Türkiye Cumhuriyeti'ne resmi olarak savaş açtığımızı duyurmak istiyorum. Aranızdan bazılarının araştırma tesisinin insan haklarına aykırı olduğu için endişelendiğini duydum. Bakın, benim liderliğim ve kararlılığımdan şüphesi olan beni iyi dinlesin. Artık saçmalamayı kesin. Artık bu ne de ala? Bu ne iclasdalı? Geris modda ile bir otaq açmışsan prostorandan. Yeni Ermenistan, Ermeni halkının cidden bu gizli tesis hakkında sinirleneceğini mi düşünüyorsunuz? Hayır. Aha. Çünkü halkım orası... Neyse, ben burada hiçbir rey bildirmirəm de. Özünüz okuyursunuz, başa düşürsünüz ne deyir. Bu konuda bana Türk dilinde de yani. Her şey yolunda. Her şey. tökülmüştü sana yolunda gidiyordu. Vatanımız büyük bir tehlikeyle karşı karşıya. Bu ne kamera buzağıdır sen canım. Servisimiz tarafından Asador'un ordusu birkaç askeri personelimizin Ermenistan'daki
bir askeri üssün altında kurulan bir araştırma tesisine esir alındığını öğrendim. Ne, hiç ne başa çıkmadım cümleden. Sadece bu kadarla da kalmıyor. Esir alıblar kimse. Diyesen bizim döyüşçünü. İstanbul'a nükleer saldırı düzenleyeceği bilgisine de... Ne? Ermenistan der nükleer bomba, nüve silahı atacak Türkiye'ye bombası. Ermenistan üssünden... Mezelensizden ya. Hakan, çok mühim bir görevin var. Ermenistan parlamentosuna sızıp Başkan Asador'dan bu tesisin tam olarak nerede olduğunu öğreneceksin. Sadece bu. Seni Esmerian adlı bir komutan oraya gönderdi. Esmerian. Eğer yakalanıp oradan sağ çıkamazsan askerlerimiz tehlike altında olacak ve dünyanın bu gerçeklerden haberi olmayacak. Alttaki alt yazılar niye gelmiyor? Sakin kalıp duygularını... alt yazılar geçir. Alt yazılar gezikdi, yaxşı. Danışmaq qutaram, amma hələ də əllərini tərpədir. Nəysə, göy 2030-da bu erməni köpəkləri inkişaf eləyib. Çoxlu pulları var. İndi nüvə silahı falan istehsal ediblər oğraşlar. Ayda qulağım batdı. Və hücum eləmək istəyirlər Türkiyə. Bizim adamımızın birini də oğrayıblar. Girov götürüblər, yaxşı. Güllə ata bilmirəm, niyə? Bayrağı yandırmaq istirdim, niyə atmaq olmur güllə? Deyəm, bəs biz nə əcəb Ermənistanda İrəvanın mərkəzində belə məclis binasına çox rahat silahlı şəkildə baskın eləyirik. Adamlar hanı bəs? Bax, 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 bunların döyüş pozasına bax. Dur. Dur. Bana evraklarını göstər. Evraklarını göstərim. Buyurun, kimliyim sana nə? Sana nə, amıq? Səsə bilmirəm ki nə. Deli misin? O halde buraya giremezsin. Deli misin? O bu... Ne? Ters... Tersden ben deyip, davay gayet seferim sen. Boo! Arman Torigian, Vandazor. 2006. 2006'dsa benim 16 yaşım var indi güya oyunda. Ermənistan ordusunun üzvü Arman... Biraz mənasızdır ama yani 16 yaşında əsgər olur. Belə baxanda ermənilərdir de onlardan hər şey çıxar. Evraqlarını göstər. Evraq nədir? Buyurun kimliyim. İsmin nədir? İsmin nədir? Adım Arman Torigian, adım Hırhat Ovanesyan, adım Qaycaq Nazlik... Nazlik... Arman Torigianım ben. Doğum yeri haradı? Vannazor. Arman neden geldin? Görünen zordu da yani bunların mantığı. Hə, ne için gelmişsin? Başbakanla danışmaq için. Hə, yaxşı, okey, keç. Lom paketler. Sen kimsen az? Başkan... Sen dönün ve üst kata çıkın. Başkanımız odasında bekliyor. Senin başkanın... Aha, bu ne dalaz? Şarlıq saraydı bura. Hah, salam Malök. Ona bak, pox yemekten şişib. Ha, deyən sən sinən var baş. Deyən, bunda niye arvat sinəsi var? Hoş geldin asker, nə söyləmək için buradasın? Silahı da dirəmişəm, buna bak. Benim buraya komutan Asador Suzmeyan, Narek Esmerian, Aramiz Nak silah tutur. Ayda, silah qalanı kəsir. Neyse, məncə Esmerian idi. Narek seni buraya gönderdi. Ne için gönderdi? Ne için gönderdi? Ha, Türkçe deyirdi onsuz da. Araştırma tesisinin adresini öğrenmek için nükleer füze fırlatma kodunu sordu. Nereye gömülmek istediğini sordu. araştırma tesisinin adresini sordu. Neden seni yollamak yerine kendisi sormuyor? Ha? Bilmiyorum. Sebebini bana söylemedi. Bilmiyorum. Arayıp sorabilirsiniz. Telefonlar Türk ordusu tarafından dinleniyor ve yaravan ne bilimle ne bine. Bence bu mantıklıdır. Ha tabii ki. Ah tabii ki Narek'tir ağıllı adamdı. Size bir sır verim yani sizlerden başka bütün dünya ağıllıdı. Bir tane sizsiz koyun. Araştırma tesisinin adresi üst 1 bölüm 2'dedir. Üst 1 bölüm 2. Üst 1 bölüm 2. Tamam başkanım. Tam Narek hemen... Güllələməyolar bunu. Niye olmur ki? Hissət. Çox pis. Çox pis. Qumbara zat da yoxdur ki atam belə. A diyan. Lanet olsun. Şimdi komutan Narek'le konuştum.
Narek buraya kimseyi yollamamış. Aa, lompa. Ha, burada yok. Ha, burada yok. Ha, ayıptı. Ayıptı, ayıptı. Ha, kerkin memeyi de. Ya siz bu grupla niye böyle? Ay, vay vay, 39. 44. Ha, vay, gözde. Buna bak, ölenden sonra da oynuyorlar. Buna bak. Buna bak. Gör eline hara atır. Ermenler həmişə belədir öləndən sonra. Aslında hayatta da belədirlər, neyse. Getdik. Getdik, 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 getdik. Mənə kimsə maşın göndərdi. Özümü xilas eləməyim üçün. Binayı terk et. Deyəm, mən bunu öldürə bilərəm indi. Niyə ölmür? Xeyr ola. Arabaya bin. Arabaya binərdim də amma nəsə qaça bilmirəm. Yorara bak. Diyem mene hardan gülle gelir. Buna bak. Buy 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 çoxaldılar. Ben de deyirəm orada ölenden sonra nağar ermişler. Çoxalırmışlar. Bo bo bunlara bak. Kaçtık kaçtık. Öldürecekler bir dakika kaçtık. Ha nağar erim açıqdı bura. Ha açıqdı bayağı bağlıydı. Hop. Min gittik. Ağrı'ya hoş geldin Hakan. Ağrı'ya hoş geldin ha? Üzere çok önemli bir görevimiz var. Aha. Göreve çağrılmadan biraz ısın. Hadi hedefleri unut. Yaxşı, mənə heç nə demədən mənə atdılar Ağrı'ya. Ağrı dağdı ya. İfsio, vəssalam. Başka heç bir şey. Hakan ve Mustafa, üstten ayrılın. Hakan ve Mustafa nə qarşısın? Kullanmaq için eyni bas. Oraya daha önceden iki kere çıktı. Ya mən idarə edirəm. Xahiş edirəm demə ki mən idarə edirəm. Erməni üstünə git. Oh! Vertolyotlar belə uçur. Deyəm vertolyotlar puadan sürətli uçur. Yaman çalxalır o birisi vertolyotuna bax. Buradan inməliyiz. Aha, vertolyotun birini vurdular deyir. Buradan düşməliyik. Buradan çıxıb üstə doğru koşalım. Üstə nədir? Üstə nədir bu şey? Erməni üstünə git. Üstə nədir? Yani hardan vurur bu? Hə, putana. Gözdə amıq. Gözdə, ax, geçək papadan ya. Dayan, səviyyə qalxır bu oyunda. Yani ermənilərdir o. Yox, bizimkilərdir. Bəs onları niyə elə çalxal? Hə, məni gözdürmüşdür. Çatı katından gedir, yaxşı. Hakan kimdir? Ha, Hakan mənəm, Nicatın oğlu, hə? Yadıma düşdü. Dən, setkadan güllə keçmir, möhtəşəm. Mənə dəyəndə dəyir, amma mən vuranda setkadan güllə keçmir. Həyatda onsa hər şey belədir, də yəni. O mal kimi niyə dayanırdı yerində elə? Bu ermənidən ona görə. Bundan ya hamısı pozisyonda durur güllə atanda. Bura şey nədir? Biz bura nəyə gəlmişik? Uy da gölləm də yoxdur. Bura nə qəribə yerdə. Gəl. Gəl, sənin adın nədir? Haq, Ahmet. Yoxsa Mehmet. Nəysə qırmızı papaq gəl bura. Ona bax. Al gölləm bir dənə, bir dənə də. Digit. Diyan, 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 ölmə. Yox, ölmə, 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 ölmə. 17 can nədir amıq? Addiyan, hə. Düşmən deyilmiş o. Taxtaymış, bayaqdan taxta gülləliyirəm. Vurdu belədilər, binaya girin. Binaya girək, yaxşı, binaya giririk, gözdə. Girdik. Burası da nə böylə? Bu nədir ala? Düşman, saldırın! Düşman bölgəsində asansör kullanamayız. Bu çox təhlükəli. Aşağı katta başka bir yol bulmalıyız. Uy da, uy bula, bu ne de? Bu niye tullandı la? Başarım, siz süper əsker zat zəlsiz burada, o niye öyle uçur havada? Demek ki zombi yetiştirirler güya burada da yani. Yo, yanmış adamdı, prost. Bu ne de böyle? Adiye ne? Səhv gedin. Şu ekrana da bak. O ekrana bak. Bayrağımız, pislikler. Propaganda videosu çekiyorlar. Onlara hadlerini bildirmeliyiz. Aa, propaganda videosu çekirler. Camatı doğruyurmuşlar. Ona göre. Yeni vur.
Hara bastım? Bunu öldürməyin ən yaxşı yolu budur da. Gəlsə ağzının içinə soxasan tapansanı silahı. Ha belə. Güllə də az gedir onda. Bunlar burada nə pox qarışdırır? Mən tutmadım. Buna bax adamlar. Boşa düşmədim. Evime hoş geldiniz misafirleri. Bugün sizlerle çok eğleneceğiz. Hasta ruhlu herif. Ne oğlum? Kapıyı çalıştır. Diyan, bu neydi vabşe? Bunun yani mantığı neydi bunun? Zajgal kalalı. Demek bunlar ne haller ki böyle? Uğraş sıfata bak. Uğraş sıfat. Getdik. Gülləni boşuna xərcləməyim. Qaç da nə burdan amıq. Tutsaqları qurtar. Qaç gedim də burdan amıq. Bax ona görə pulunuz yoxdur. Bax o 50 dənə güllə atırsın, bir dənəsi mənə dəyir. Çolaqlar. Bu nədir belə? Bura nədir belə? Pa, müasir texnologiyalar. Pa, köpoğlun texnologiyası. Hadi qaç da Hakan ağ. Hakan da deli, Mustafa da Ahmet'di, nədi bu? Kapsüller zad, müasir texnologiyalar. Bizim zibil yeşiklərinə oxşuyur. Çıxarmalıyıq deyir əsərləri. Çıxarmanı çıxaraq, nətər çıxaraq. Hə, bu da düymə var. Hə, budur. Lə, o tərəfə sönün. Hə, ölmədi. Bu niyə ölmür? Binayı tərk et. Yaxşı, getdik bəylər, getdik. Borcu gəlməyin üstümə. Sizi xilas eləmişəm çünki. Gəl, getdik. Gəldiyimiz kimi də gedək. Ayda, demək o boyda yolu. Nəhlət şeytana. Daha çox düşman birliyi geliyor. Esirleri güvənli bölgəyə götürməliyiz. Hay. Yaxşı, deyir, daha çox düşmən, amma əsirlərin də silahı yoxdur. Gəlin görüm. Oturun görüm maşına. Sür getdik. Ha mən sürürəm. Ayda. Qırmızı basoqları görən özümü çırpsaydım nə olardı? Hop! Diyan hara? Belə kəsə düşmək olur? Uy! Bo, a, bo, o, a, o. Bu yollar nə pisdə? Mən nə istəmişdim ki, kəsə yol düşmək istəyirəm prosta. Vəsə bəylər, çatdıq. Çatdıq.